Sülh üzrə Nobel mükafatı laureatı Şirin İbadinin rəhbərlik etdiyi İran Hüquq Müdafiəçiləri Qurumu fevralın 13-də bəyanat yayaraq, 3 ildir ev dustaqlığında saxlanan müxalifət liderləri Mir Hüseyin Musəvi və Mehdi Kərrubinin həbsinin davam etdirilməsinə etiraz bildirib. Verilən məlumata görə adı çəkilən qurumun bəyanatında deyilir, Musəvi, xanımı Zəhra Rəhnəvərd və Mehdi Kərrubinin məhkəmə qərarı olmadan ev dustaqlığında saxlanması İran İslam Respublikasının qanunlarına zidd addımdır. Bu həbsin son 3 ildə davam etdirilməsi, qanun pozuntularına yol verilməsinə israr etməkdən başqa bir şey deyil. Musəvi və Kərrubi həbsdə saxlandıqları müddətdə açıq havada məhrum ediliblər. Çox vaxt onlara övladları ilə görüş icazəsi verilməyib və buna mani törədilib. Biz Musəvi, xanımı Zəhra Rəhnəvərd və Kərrubinin qeyd-şərtsiz azadlığa buraxılmasını tələb edirik.